ay mamam ölsün. Mamam ölsün, ay gel gel. Konakların gelip ay babam ölsün. Dur ayağından ölsün, dur. Dur konaklarını karşıla, ay mamam ölsün. Ay mamam ölsün, seni yer göğe ağlayır, ay mamam ölsün. Ellerin balası olan balam, ay balam. Sen ellerin balansın, ay balam. Yaman yanırım, ay köy kız. Ölürüm, ay mama kızsın, ölürüm. Köy közlerine kurban olum, ay köy kız. Yaman yanırım, ay bala. Dur, ay bala, dur. Ay köy kız, sen yekelenen dokede sevindim ki, ay bala. Dedim bana bir yekelen, day Allah. Atasın arka dayak ol, day Allah. Belem oldun, ay mama gözsün. Belem arkamda durdun, ay bala. Niye burasıma gözümde koydun, ay köy göz. Bu idim arkan, ay mama gözsün ma. Sen benim yaşam sebebiydin, ay köy göz. Yaşayabilmirem, ay mama gözsün. Duram buram, ay bala. Ölürüm, ay köy göz. Dur ay bala, duyamayın yanırım, ay bala. Senin yaşta bala yatar mı, ay bala? Güzel balam, ay bala. Dur ay mama gözsün, dur ne olur. Yaman yanırım, ay bala. Dur ay mama gözsün, dur dösem bırak. Kürem yanır, ay mama gözsün. Sen benim yaşam sebebimiydin hayata. Niye belimi kırdın, ay köy göz? Niye tanı yazık eledin, ay köy göz? Ölürüm bak, ay bala. Ölürüm, ay bala, dur ay bala, dur. Dur ay köy göz, gönlüne de konağın gelip, ay köy göz. Balam, ay bala. Əziz tamaşaçılar, şəhidlər haqqında çəkdiyimiz silsilə verilişləri biz hal-hazırda Şəmkir rayonunda davam elətdiririk.
Şəmkir rayonunun Naxırçılar kəndinə gəlmişik. Burada da bir igidin, bir şəhidin ziyarətinə gəlmişik, ailəsini ziyarət eləməyə. Şəhid Telman Qarayev. Naxırçılar kəndinin sakini olan bir igid 2-ci Qarabağ müharibəsində iştirak edib, qəhrəmanlıqla şəhid olub. Bugünkü verilişimizi çəkməyimizin də məqsədi şəhidin haqqında daha geniş danışaq. Həm Azərbaycanda, həm də xaricdə yaşayan azərbaycanlılarımız göz, yiğit, qeyrətli oğullarını daha yaxından tanısınlar. İlk olaraq valideynlər sizə səbr diləyirəm, Allahdan başsağlığı verirəm. Səbirli olun, möhkəm olun. Şəhidimizin haqqında biraz danışaq. İlk olaraq ata, neçə övladınız var, ailəniz haqqında biraz məlumat verir. Mən Qarayev Əli Telmanoğlu, iki evladım var. İkisi də müharibə şəraitindədir. İki oğlunuz? Bəli. Ki o. Mənim özüm birinci qrup Qarabağ veteraniyam. Birinci qrup veteranısınız? Bəli, birinci qrup Qarabağ veteranı. Evladlarım da ikinci vətən müharibəsində. Mənim bu Qarayev Telman 3 dəfə yaralandı. Üçüncü də JEG qalxanmadı. Bir dəfə yaralandı, sağaldı, bir də döyüşə girdi. Canla başdan vətən yolunda. İkinci səfər bir də yaralandı. Heç onu da evə də gəndə bildirmədilər. Bana heç o bir qardaşı da dedi ki, evimizə bildirməyin ki, mənim qardaşım yaralıdır. Üçüncüdə Allahın qisməti idi bu. Ata, zəhmət olmasa deyin, övladlarınızın neçə yaşı vardı ki, ikisini də eyni vaxtda aparıblar? Yox, birinin 20 yaşı var idi, birinin 19 yaşı var idi. Gedəndə. Bu uşaqlar çağırışla getmişdi. Bəli, bəli, bəli. Hərbi xidmətdə idi. Yox, çağırışdan da, hərbi xidmətdən də öz vaxtlarında olandı. Mənim bu yekə oğlumun çəkisi düzəlmirdi. Neçə kilo çəkisi var idi? 42 kilo çəkisi var idi. Bunun da 3 kilo çəki, bəli, 3 kilo çəki düzəlmirdi. Ona görə də bu hər atbravka gedirdi, qayıdırdı dala. Axırı bu qardaşını da çağıranda dedi, mən iki dünya bir olsa da qardaşımla mən bir gedəcəm. Bu da çağırışa gedəndə o qədər su içdi ki, 3 kilosunu düzəltdi. 3 kilo ilə də qardaşınla bir getdi. İlk olaraq harda xidmət edirdilər? Onlar elə Qarabağ zonasındaydılar. Füzulidə idilər. Müharibə başlayanda yəqin əlaqə saxlayırdılar sizinlə, telefon əlaqələrinizdə? Müharibədən qabaq əlaqə saxlayırdılar. Müharibə başlayanda əlaqə dayandı. Bir hardasada 20 günə yaxın heç bizə xəbər verilmədi. Elə müharibə başlayan günü öz bu rəhmətli şəhid olan bir dəfə yaralanmışdı. 9 saat suda qalmışdı. Tapılmırdı. Qardaşı da bütün hamısı nəzar çəkmişdi ki, mama, tapa, anama heç nə xəbər verilməyib. Tapılmayan atan öz qardaşı tapmışdı suyun içində. Sağ tapmışdı suyun içində. Bəli. Prosto qulağının pərdəsi partlamışdı. Qolundan şeyi var idi, yara, qəlbə yarası. İkinci səfərdə gəldə elə bil, müharibə başlayanda bir oldu. Sentyabrda bir oldu. Oktyabrın 10-u bir oldu. Mina böyrlərinə, minamyot böyrlərinə düşəndə bunu valına tullamışdı. O da gəndə 2-3 saata yaxın özünə gəlir. Skoriya qoyanda ağlamışdı. Ağlayanda gəndə deyirdi ki, yox, mən döyüşməliyəm. Qardaşımı mən tək qoymamalıyam. Döyüşəcəm mən də. Daha noyabrın 5-i də bu axırıncı yaralanmaq oldu. Müharibənin sonuna yaxın olub. Bəli. Noyabrın 5-i. Bəli, bəli. 5-i yaralandı, da onu da ateşkəs oldu. Bilirsiniz, mən bir neçə belə ailədə olmuşam ki, iki övlad ön cəbhədə xidmət edib. Təbii ki, müharibənin öz qayda qanunları var, amma biraz insaniyyət qanunları da var da. Yəni, bir ailə, xüsusilə də bu ailə çox kasıb bir ailədir. Yəqin verilişin əvvəlində bu ailənin evini, şəraitini gördünüz. Yəni, Şəmkirdə çox təklik olar belə bu vəziyyətdə, bu çətin şəraitdə yaşayan ailə. Belə bir ailənin
həyatda yeganə ümidi iki balasıdır ki, bəlkə gələcəkdə onlar bir gün görərlər, valideynləri də onlar yaşadarlar. Onların ikisini də eyni anda ön cəhbəyə göndərmək, ən qızğın döyüş olan yerlərə. Müharibə təbii ki, müharibədə hamımız bilirik ki, müharibə ölüm bitimdir. Heç olmasa yəni birini arxa cəhbədə saxlamaq olar, bölgələrdə hərbi hissələr var. İndi belə şeylərə çox təəssüf olsun ki, çox da riayət eləməyiblər. Ailələr var ki, mən çəkilişlər aparmışam, iki övlad şəhid olub. Bakıda binədə bir ailə vardı, biz iki övlad vardı bir ailədən. Təbii ki, bir övladın da şəhid olması, dünyadan köçməsi valideyn üçün əbədi bir dağdır, necə deyim, yəni əbədi bir bədbəxtçilikdir də, yəni o ailə, biz öz həyatımızı yaşasaq da o ailə ömür boyu bala dərdi ilə yaşayır, amma İkisini də eyni anda göndərmək biraz insafsızlıqdır. Hələ üstəlik də uşaq da çox cılız uşaq olub. Yəni, yaşı çatsa da çəkisi çatmayıb, çəkisini də güclən atası dedi, su içi bu 45 kilonu doldurub ki, qoy mən də gedim iştirak edeyim. Allah rəhmət eləsin. Sözün bitdiyi yerdir. Həyatda nə? Nəyə həvəsi vardı, hansı peşə ilə məşğul olurdu, məktəbi necə qurtarmışdı? Əsas şeyi oydu, bu qəşək belə yazılarda belə kulturnu, kompüterdən kəllə idi o hər şeydə. Prosto bir də şəkil, rəssamlıqdan, saddan. Mənim özüm avtoyuma məntəqəsində işləyirdim, yanımda işləyirdi. Maşın yerdim. Bəli. İkisi də, iki evladımın ikisi də. Səsə, mənim o bir oğlum vaxtından, o da Xocavətdə deyib, səsə. Hələ də döyüş bölgəsində. Bölgəsindədir. Səsə, gəndə orada necə qavağa basmışdılar da. İndi bilmirəm, neçə gündür gəndə əlaqə kəsirləyib, danışamıram o birisindən. İndi şükür Allah'a düzdür, müharibə o, bitib, amma vaxtı bitirmi uşağın? Bəli, bəli. Şey, dördüncü an içində keçir. Bəs niyə azad eləmirlər, təxris eləmirlər? Lan vallahi hələ indi bundan qabaq oktyabr priziki var idi, aprelin biri prizikləri var idi. İndi nəm gərək onlar bıraxılar ki, sonra bunlar. Bunlar yanvarda volt olunmalı idi. İndi ona görə deyirəm, bəlkə də indi səs şeylər o vaxtı bizdə deyil. İnşallah orada. Təbii ki, bıraxarlar, amma yenə də mən bayaq dedim də, həyatda elə şeylər var ki, onlar İnsaf prinsipi ilə həyata keçirilir. Yəni, bir övlad şəhid olub, o birisi heç olmasa bir ailəyə bir təskinlik olar, ailəyə bir dayaq olar. Valla, pisəsə, mənim heç öz iş qüvvəm yoxdur. Mən özüm ürəkdən həmin apres olmuşam. Klapanlar kaprondur məndə, iş qüvvə yoxdur. Həm də başımda epilepsi var. Pisəsə, öz o biri oğlumda da, pisəsə, müharibə də başlayandan qan turşunu kimi deyib elə. Baxırsan, söz demək olmursa, deyiləm. Hər şeyə jinnevlənir, çığırır. Yaralanmayıb ki, vəcəsiz? Yox. Amma döyüş içində olan adam nə tərəm vardır? Əlbəttə, döyüş İndi mənim özüm deyil olmuşdum. Döyüş, müharibə sözdə asandır, internetdə baxdıqca asandır. Valla, yox. Təbii ki, yanında dostları şəhid olur. Kim deyir ki, valla, qıraqdan baxana hasat gələr. Amma valla, döyüş çoxsa. Mənim özüm olmuşam da 4 il canımı qoymuşam 4 il. Gördüyümü mən gördüm. Müharibədən sonra ailə ilə maraqlananlar var mı? Hökumət tərəfindən, bəli, bəli. Mülki Allah insanlar tərəfindən, Naxırçı kənd sakinləri tərəfindən. Allah İlham Əliyevin də canını sağ eləsin. Mehriban Əliyevanın da Allah canını sağ eləsin. İcra bacımızın da Allah canını sağ eləsin. Hamısı yardımcıldır. Ev növbəsinə yazıblar da sizə. Allah canlı, bax, Alim Paşan, öz icra hakimiyyətimizin Allah, Alim Paşanın Allah canını sağ eləsin. Öz məhlə yerim, 10 sot məhlə yerim var. Oradan bu şahidə ev tikirlər. Hal-hazırda tikinti gedir. Bəli. İndi qalanı nə deyim valla. Amma hamı da gəlir, maraqlanır. Təşkilatlarımız, elimiz sağ olsun. Sağ olsun. Çox sağ olun. Biz də təbii ki, Allah hamını rəhmət eləsin, Azərbaycanda şəhid çoxdur, biz şəxsən tanımırıq. Bizi də Əhməd əmi yönləndirdi ki, mənim qonşum çox təriflədi sizin ailəni ki, Çirpavet şəhərindən belə bir
əxlaqlı ailə, belə bir kasıb zəhməti ilə, halal zəhməti ilə böyüyən bir ailənin övladı da şəhid olub. Gedin onlar haqqında da bir veriliş çəkin, bu şəhidimizi bütün Azərbaycan, bütün dünya tanısın. Ağır dərddə bir daha başsağlığı verirəm sizə, səbirli olun. İndi isə şəhidimizin anası Zülfiyə ana ilə biraz danışaq, şəhidimizin haqqında, uşaqlığı haqqında, həyatda yaşamağı haqqında, nəyə marağı var idi, nəyə həvəsi vardı, nə arzuları var idi. Ümumiyyətlə, evin böyük oğlu idi mi şəhid? Bəli, böyük oğlu idi. 21 yaşı var idi. 21 yaşı var idi. Ölümdən bir həftə sonra, 15 gün sonra yaşı oldu. Dekabrın 15-ci yaşı oldu, 21 yaş tamam oldu. Heç nə, hər şeyə həvəsi var idi, körpə idi, saf idi. Nə bilim, haif oldu bana. Nə deyim, heç nə deyə bilmirəm. Ay neçəsində getmişdi hərbi xidmətə? İyulun ikisi getdi, qaytardılar. Qaytardılar, dedilər kökəldin. Onu nə zulumla, nə əziyyətlə 45 kiloya çatdırdıq. Siz də köməklə? Köməkli elədim özüm. Özümüzü oradan yolladım o uşağı ki, qardaşından bir yerdə geçsin, kasıb aləyik, əlinin sənəti olsun, yəni gələndə bir işə qoya bilim. Oxum yuxdu, elə savadları yox idi, orta təhsilli idilər. Kompüterdən yaxşı başa çıxırdı, telefondan. Baş çıxmadığı şey yox idi. Nə bu usta yanına gedirdi, maşın ustası idi. Atasının yanına gedirdi, atasına köməkdarlıq eləyirdi. Həm ağıllı, həm kəmallı, nə bilim, çox yaxşı bir uşaq idi. Yəni, bizə heç nə eləməyən, cavab qaytarmayan, tərbiyəli, nə bilim, nə desəm, hər şey düşür ona, hər şey. Evləndirməmişdir? Yox, subay idi. Sizə bir qız vardı məsələniz? Yalan deyərəm, mən yəqin köz istəyərdim, mən bilmirdim. Bilmirəm. Hansı iyulda getməyə alınmadı, nə vaxt getdi bəs? Getdi, iyulun ikisində geri qaytardılar Beyləqandan, iyulun axırında apardıq, özüm öz əlimdən apardım, Beyləqan qorpusuna qoydum. Orada apardıq, çəksin, düzəltdi. Ondan sonra sentyabrda müharibə başladı. Aha, ondan sonra, hə. Neçə masa zəng eləyirdimi müharibə? Eləyirdi. Rəhmətə gedəndə danışa-danışa getdi. Panisiyə dəydi rəhmətə gedəndə. 25-ci gün, noyabrın 25-ci günü danışa-danışa dedilər, turub sıçırıb. Bizdən, xalasından, dayılarından, hamısını qoşmuşlar bir-birinə internetdən danışırdı. WhatsApp-dan danışırdı. Danışa-danışa rəhmətə getdi. Dedilər, turum sıçırıb. Eləcə çıxırdı, onu eşitdim ki, dedi, ay mama, ay bibi, özüm eşitdim, ay bibi, ay bibi. Bibi də yəqin ki, Mrs. Triyə deyərmiş. Ay bibi, ay bibi, o bibi, bu bibi, telefonuna zəhç satmadı. 26-sı günü gətdilər, 27-sı günü dəfn elədilər. Siz o qospitalda olanda getməmişsiniz? Getdik, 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 bıraxmadılar bizi, yalnızca sağ olsunlar. Başqa bir qospitaldan başqa bir klinika köçürəndə sağ olsun, skor şoferi, onun içindəki misestrə bizi görüşdürdü. Bu balinsiyadan o balinsiyaya keçəndə bizi skorun içində mindirdilər, görsətdilər uşaqlarını, uşağı yaxşı idi. Hansı dərəcədə yaralanmışdı ki mənə? Ağciyarına qəlpə girmişdi. Qəlpə girmişdi ağciyarına. Siz bilirdiniz mi belə ağırdan vəziyyətə? Bilirdi, operasiya oldu, yaxşı oldu. İkinci səfər operasiya hazırlaşırdı. 26-cı gün operasiya olacaqdı, 25-ci gün gecə dünyasını dəyişdi. 26-cı gün operasiya hazırlayırdılar, bir də operasiya olacaqdı. Biz gedirdik, bizi balinsiyaya bıraxmırlardı. Çaynıqdır. Şəhidin dəfninə qardaşını bıraxmışdı? Bəli, bıraxdılar. Gəldi elə yarı yolda çatdı, gözlədik. Yarı yolda gəldilər, çatdılar. 7 gün icazə verdilər dəfninə. 40 günlə də icazə verdilər. Gəldi, 40-ında da gəldi. Nə deyir? O qədər saf uşaq, deyiləsi heç nə yoxdu. Yəni, pis uşaq döydü ki, nə bilim, dəcəl uşaq döydü ki, nəsə... Atası ilə işləyirdi. Atası ilə işləyirdi, maşın qarla yedə işləyirdi, atasına kömək eləyirdi, atası epilepsiyası var deyə. Atasını bıraxmırdı heç ası. Ki, atalarının özündən getməsi var idi. Nə arzuları var idi? Heç nə, axırlarda deyirdi, ay mama, qalıb işləyəcəm deyirdi. Komandirim deyirdi, məni çox istəyir. Komandirim örgədir, deyir ki, işdə ginən, qal burada. Kasıb aləsiniz, atan da xəstədir. Davayın bilə yaxşıdır. Necə fikri zikri oydu ki, deyirdim, ama gəlməyəcəm. Qutarandan sonra orada qalıb işləyəcəm. Ayrı heç bir. Ancaq müharibə bütün arzuları yarımçıq qoydu. Qoydu, qoydu. Anasınınkini də onda. Allahın qisməti də çətin də olsa, onun məqamı ilə barışmaq lazımdır ki, şəhiddir, vətən yolunda şəhid olub. Allah yolunda, din yolunda şəhid olub. Şəhidlər Allah dərgahında ən uca məqamdadırlar. Hə,
hatta hadisler var diye şehitler hatta bizim hayat, yaşadığımız hayatı görürler. Yani bizim bugün biz sizinle konağa gelmişiz, şehidin ruhu izleyir. Ona göre de biraz mühkem olun, biraz sabırlı olun. Hiç olmasa yuxularda görürsünüz mü? Görürüm. Diyem ki, müştifə yuxuma girifdir 4 ayda. Necə görmüşsünüz? İli bilə. Bilə uzaqdan uzağa, ilə yaxından danışmaqsa görmürəm. Bilə uzaqdan uzağa ki, bilirəm ki, budur. Aynanda yaxından, dərinlikdən ay sağ ol. Baxıram ki, iş nə yoxdur. Allah səbir versin. Allah öbürü balanıza can sağlığı versin. Təbii ki, bu müharibə 3000-ə yaxın ailənin sevincini, şadlığını kədərə çevirdi. Amma əvəzində torpaqlar azad olundu. Bəli, bütün xalqın sevinci bu 3000 ailənin kədər hesabına başa gəldi. Ona görə bütün Azərbaycan xalqı sizə borcludur, sizin kimi valideynlərə ki, belə igid qeyrətli oğullar. O qədər zəyibdir, o qədər zəyibdir. Təsəvvür edin, 42 kiloluq, adətən 6-7-də oxuyan uşaqlar 42 kiloluq. Qrantamiyotçu idi. Qrantamiyotun öz çəkisi də xeyirədir. Bir parça qrantamiyotdaydı. Bəli. Özüm də o vaxtı qrantamiyotdaydı. Yəni, vətən qeyrəti... Ümumiyyətlə şəhidsiz olmaz. Bəli, əlbəttə. Yəni, o... Vətənə olan məhəbbət, o qeyrət kilo ilə deyil, çəki ilə deyil. Təbii ki, elə boylu buxunlu gidər var ki, heç əskərliyə getmədən çəkinirlər, amma belə cansız, cəsədsiz uşaqlar müharibədə tarix yazdılar. Adımızı özəl edilər, ona görə minnətdarıq sizə, bir daha Allahdan sizə səbir diləyirəm, möhkəm olun.